Bakı Dövlət Universitetinin məzunları heç vaxt unutmasınlar ki, onlar Azərbaycanın ən böyük və ən qədim ali təhsil ocağının məzunlardılar. Bu fikirləri Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev məzun günündə deyib. Əvvəla ona deyim ki, bugün biz məzunlarımızla birlikdə həyəcan keçirik. Bəlkə də onlardan da daha çox həyəcan keçirik. Çünki məzunlarımız artıq bugün həyatın yeni bir mərhələsinə qədəm qoyurlar və həyatda tutacaqları mövqe məhz bizim onlara verdiyimiz təhsildən, onları həyata necə hazırlamağımızdan çox asılıdır. Və bu mənada təbiidir ki, mən məzunlarımıza növbəti mərhələlərdə daha böyük uğurlar arzu edirəm. Gənclər və İdman Naziri Fərid Qayıbov ölkədə həyata keçirilən gənclər siyasətinin əhəmiyyətindən bəhs edərək, məzunların peşəkar mütəxəssis, cəmiyyətimiz və vətənimiz üçün uğurlu insan olacağına əminliyini ifadə edib. Artıq ikinci ildir ki, Bakı Dövlət Universiteti bu tədbirə dəvət edir. Çox möhtəşəm tədbirdir, həmişəki kimi. Çox gözəldir bugün bizim gənclərimiz və onlara gələcək fəaliyyətlərində uğurlar arzu edirəm. Bakı Dövlət Universitetinin ümumi orta müvəffəqiyyət göstəricisi yüksək olan və xüsusi fəallığı ilə seçilən 34 məzununa sertifikat və hədiyyələr təqdim edilib. Xatirə lövhəsinə ən yüksək ümumi orta müvəffəqiyyət göstəricisinə malik olan məzunların adları həkk olunub. Bizimlə birlikdə çiyin-çiyinə addımlayan, vuruşan müəllimlərimizə dərin təşəkkürümü bildirirəm və istənilən bir vəziyyətdə hansı durumda olmamızdan asılı olmayaraq hər zaman bizi motivasiya edən ailələrimizə, doğmalarımıza da təşəkkür edirəm. Məzunlara uğurlar arzulayıram. Mənim üçün gürur dolu anlar idi burada çıxış etmək, gürur dolu anlar idi belə unudulmaz xatirələrə malik olmaq. İdman jurnalistikası ixtisasının ilk tələbəsiyəm, ilk məzunu oluram. Təbii ki, gurur verici hisslərdir. 105 yaşlı Bakı Dövlətin tarixində bizim də bir izimiz olacaq. Çox gurur verici anlardır. Arzu edirəm ki, bu anları hər kəs yaşayar. 2023-2024-cü il tədris ilində Bakı Dövlət Universitetini 5000-dən çox tələbə bitirib. Ümumilikdə fəaliyyət göstərdiyi dövr ərzində Bakı Dövlət Universiteti 200 min nəfərdən artıq mütəxəssis və yüksək ixtisaslı kadr yetişdirib. Hazırda Bakı Dövlət Universitetində 16 fakültə, 1500 nəfərlik professor müəllim heyəti fəaliyyət göstərir. 25 minə yaxın tələbə təhsil alır.